Rusiyanın Müdafiə Nazirliyi Qarabağın Hadrut bölgəsində Rusiyalı sülh məramlıların Azərbaycan hərbçiləri tərəfindən mühasirəyə alınması barədə məlumatları təqzib edib. Bu barədə RIA Novosti məlumat yayıb. Dağlıq Qarabağdakı Rusiya sülh məramlı qüvvələrinin bütün bölmələri istər müşahidə postlarında, istərsə də atəşkəs rejiminin gözlənilməsinin monitoringinin gedişində ştat rejimində tapşırıqları yerinə yetirirlər, deyə nazirlikdən bildirilib. Qurumdan həmçinin Rusiya kontingentinin qərargahının birbaşa rabitə kanalları vasitəsilə Azərbaycan və Ermənistanın baş qərargahları ilə, o cümlədən mümkün insidentlərin də qarşısını almaq məqsədi ilə daimi qarşılıqlı əlaqədə olduğu bildirilib. Rusiya Müdafiə Nazirliyi həmçinin atəşkəs rejiminə bütün təmas xətti boyu riayət olunduğunu vurğulayıb. Xatırladaq ki, Rusiya sülh məramlılarının Qarabağda mühasirəyə alınması barədə erməni mətbuatı yazmışdı.